Füzuli Beynəlxalq Hava Limanında uçuş enməz olaqlarının perronu sentyabr ayının 5-də tamamlanaraq ilk sınaq uçuş həyata keçiriləcək. Bunu Reallı Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti nümayəndəsi Vali Əmir Aslanov deyib. Bütün tikinti işləri qurtarıbdır. Köməkçi binalardan qazanxana binasının həm dəmir beton konstruksiya işləri, həm də hərəkətsizmə hörgü işləri sona çatdırılmışdır. Arabaza kompresinin dam örtüyü İtalya istehsalı olduğu üçün İtalya istehsalıdır və artıq Bakıya çatdırılıbdır. Yaxın zamanlarda quraşdırılmasına başlanacaqdır. Valeh müəllim, deməli Füzuli ilə yanaşı həm də Zəngilan və Laçında da hava limanları inşa olunur. Füzulidəki aparılan işlər barədə ətraflı məlumat verdiniz. Bəs hazırda Zəngilan və Laçında işlər hansı yerdədir? Bu barədə də istərim qısa fikirlərinizi bölüşəsiniz. Oldu. Zəngilan havalimanının tikintisi üçün ilkin hesablamalara görə 80 hektar torpaq sahəsinin minadan təmizlənməsi tələb olunur. Bu məqsədlə də Anama şirkətinin əməkdaşları tərəfindən sahənin 30% minalardan təmizlənib, partlamayan sursatlar ərazidən kənarlaşdırılıbdır. Uçuş enməz olağı yerləşən sahədə minadan təmizlənmə işləri başa çatdıqdan sonra qazıntı işlərində biz başlaya bilərik. Ancaq hal-hazırda bizim texnikalar və əməkdaşlar həmin sahədə dislokasiya olunub, hazırlıq işlər görülür. Anamanın bu işləri tamamlanmasını gözləyirik. Laçında havalimanın tikintisi ilə əlaqədar da sahəyə maşın mexanizmlər dislokasiya olunub. Bildiyiniz kimi o sahəyə həm məsafə olaraq mərkəzdən uzaq olduğuna görə məsələn yatacaqdır, yiyəcək, məişət işləri üçün hazırlıq işləri gedir. Azalı nümayəndəsi həmçinin qeyd edib ki, aerovağzal kompleksinin eyni zamanda köməkçi binaların elektrik enerjisi ilə təmin etmək məqsədilə 2,5 km uzunluğunda hava xətti çəkilib.